işləri. Mən də kollektivim ulu önlərimizlə dəfələrlə bu Şəmkir şəhərində, eləcə də başqa yerlərdə də görüşmüşük və buna görə də biz özümüzü çox xoşbəxt hiss edirik. Ona görə ki, mən deyərdim ki, ən böyük, ən dahi bir insanla canlı söhbət eləmək, canlı münasibətdə olmaq hamı üçün xoşbəxtlik sayılır. Və bugün mən sizlərə Ulu Öndərə həsr olunmuş bir şeiri ifa etmək istəyirəm. Vətəninin ən çətin, ən ağır günlərində xalqının xilaskarı oldu Heydər Əliyev. Müdrik siyasəti ilə azad etdi ölkəni, güclü bir Azərbaycan qurdu Heydər Əliyev. Vətəninə həsr etdi, ömrünün hər anını, bir şam kimi yandırdı bu yolda öz canını. O, xalqını sevirdi. Xalq da xilaskarının, xalqının arxasında durdu Heydər Əliyev. Ölkədə hər sahədə islahatlar apardı. Hər addımda, hər işdə o xalqa arxalanırdı. Bütün siyasətçilər onu örnək sanırdı. Siyasətdə möhrünü vurdu Heydər Əliyev. Vətənin hər qarışı ona doğma diyardı. İllərdir qəlbində Şuşa həsrəti vardı. Kaş ulu öndərimiz bu gündə sağ vardı. Zəfərin bünövrəsi vurdu Heydər Əliyev. Onu hər an hörmətlə, ehtiramla anırıq. İlham Əliyevədə onun tək inanırıq. Ali baş komandanın davamlısı sanırıq. Gələcəyə işıqlı yoldur Heydər Əliyev. Məkanı cənnət məkan. Nurdur Heydər Əliyev. Allah rəhmət eləsin. Teşekkürler.